Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Buraxılışını Ceyhun Səfər təqdim edir. Bəli, vaxt artıq xəbərlərindir. Xoş gördük. Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Yenə maraqlı mövzularla qarşınızdayıq. Odur ki, ekran qarşısından kənara çəkilmişsiniz. Əbəcan, on sıra baxaq. Qubadlının işğaldan azad olunmasından 4 il ötür. Qartız dağı yüksəkliyi ordumuzun nəzarətinə necə keçdi? Ələ keçirildikdən sonra Qubadlı rayonuna keçid daha da asanlaşdırıb. Əməliyyatda iştirak edən hərbiçilər həmin yerə baş çəkdilər. Birazdan. Azərbaycan Avropa İttifaqına nota verdi. Xaricdən Nazirliyinə çağrılan səfirdən nə tələb olundu? Fransanın BMT-yi təqdim etdiyi insan hüquqlarına dair hesabatı iflasa uğradı. Bu dəfə Paris'e kəskin itiraz qurumunun İnsan Hakları Komitəsinin sədr mavini José Manuel'dən gəldi. Gürcistan mühüm seçim qarşısında sabah parlament seçkisi keçiriləcək. Seçki öncəsi vəziyyət haqqında Tbilisiyə birbaşa bağlantıdan biləcəksiniz. Ankara'da 5 nəfərin ölümünə səbəb olan terror aktı ilə bağlı məsuliyyəti PKK üzərinə götürdü. Türkiyə ordusu isə intiqam almaqda davam edir. Bakının Nizami rayonunda restoran yandı. Nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyuldu. Dünya səyyahları möcüzələr adası neft daşlarında. Bu qədər böyük bir yer gözləmirdim. Onların diqqətini daha çox nə cəlb etdi? Səyyahların növbəti səfəri haradır? İçəri şəhər və Əziz Əliyev küçəsində nəqliyyatın girişi məhdudlaşdırılır. Mobilliyi təmin edəcək bu islahat nə vaxtdan tətbiq ediləcək? Qadağalar, cərimələr də kar etmir. Küçə ticarəti əvvəlki kimi davam etməkdədir. Qarşısını niyə ala bilmirlər? İndi isə daha ətraflı. Azərbaycan həmişə balanslı siyasət aparmaqda, eləcə də iqtisadi münasibətləri də bu düsturla qurmaqda mükəmməl iş aparır. Bu baxımdan BRICS çərçivəsində yaranan ünsiyyət ölkəmiz üçün vacibdir. Ölkəmizin coğrafi mövqeyi, nəqliyyat marşrutları üçün kəsişmə mərkəzi olması isə BRICS üçün əlverişlidir. Deməli, iki tərəfli qarşılıqlı maraqlara əsas var. Azərbaycan Azərbaycan beynəlxalq münasibətlərdə çoxtərəfli prinsipinin fəal tərəfdarıdır. Bu, 2020-2023-cü illərdə qoşulmama hərəkatına sədrlik dövründə bizim tərəfimizdən əyani şəkildə nümayiş etdirilib. Növbəti ayda Bakı ən böyük beynəlxalq iqlim konferansının, COP29-un keçirilməsi məkanı olacaq. Təqribən 200 ölkənin COP29-un Azərbaycanda keçirilməsi dair yekdil qərarı bizim siyasətimizə hörmətin və dəstəyin parlaq sübutudur. Biz artıq qlobal cənub və qlobal şimal arasında iqlim üzrə əməkdaşlığa tövbə veririk və istər iqlim dəyişikliyi ilə bağlı məsələlərdə, istərsə də qlobal təhlükəsizlik, beynəlxalq hüququn aliliyi, bir-birinin işlərinə qarışmamaq, qarşılıqlı hörmət məsələlərində qarşılıqlı anlaşmaya nail olunmasına səy göstərəcəyik. Azərbaycan müxtəlif sahələrdə olduğu kimi iqtisadi-ticari sahədə də əməkdaşlığı şaxələndirir. BRICS-ə üzv ölkələr də bu baxımdan istisna deyil. BRICS ölkələri ilə əməkdaşlıq Azərbaycan üçün alternativlərdən biridir. Bilirsiniz ki, Azərbaycanın iqtisadi əlaqələri, siyasi əlaqələri daha geniş şəkildə qərb ölkələri ilə formalaşmışdır. Ancaq son zamanlar biz müşahidə edirik ki, o ölkələr Avropa Birliyi tərəfindən, ABŞ tərəfindən ədalətsiz, diskriminasyon, yanaşmalar özünü biruzə verir. Və belə olan halda Azərbaycan balans yaratmaq üçün, yəni düşünməsinlər ki, Azərbaycanın da ayrı bir yolu yoxdur ki, gedib bunların hansısa bir göstərişlərin həyata keçirmək üçün. Azərbaycan suveren dövlətdir və suverenliyin qorumaq iqtidarındadır. O cümlədən də şərq istiqamətdə. Çinlə, Rusiya ilə, ayrı dövlətlərlə, Türk dövlətləri ilə birgə öz münasibətləri möhkəmləndirməklə hansısa bir təzyiqləri neytrallaşdırmaq üçün imkanları mövcuddur. Ekspertlərin fikrincə, BRICS Azərbaycan üçün sadəcə daha bir əməkdaşlıq platformasıdır. Üzv dövlətlərin Azərbaycana birgə fəaliyyəti uğurlu nəticələr verə bilər. Azərbaycan həm coğrafi mövqeyi baxımından,
xüsusilə şimal, cənub və orta dəhlizin ən aparıcı həlqələrindən biridir. Bugün nəqliyyat, ən mühüm nəqliyyat xablarından biridir. Və BRICS-də təmsil olunan dövlətlərin istehsal məhsullarının xüsusilə dünya bazarına, xüsusilə Avropa bazarlarına çıxarılmasında Azərbaycanın üzərindən keçən dəhlizlərdən istifadə olunması çox əhəmiyyətli istiqamətlərdən biridir və Azərbaycana ehtiyac var bu mənada. Ticari və iqtisadi əməkdaşlıqla yanaşı Azərbaycan BRICS ölkələri üçün həm qoşulmama hərəkatının liderlərindən biri kimi, həm də COP29-a sədirlik edəcək dövlət kimi maraqlıdır və Azərbaycanın mövqeyi önəmlidir. Süreyya Quliyeva, Xalid Əliyev, Kəmran İsayev, ASTV Xəbər. Bugün Qubadlı şəhərinin işğaldan azad edildiyi gündür. Prezident İlham Əliyev bununla bağlı rəsmi sosial şəbəkə hesablarında paylaşım edib. Paylaşımda deyilir, zəfər tariximiz Qubadlının Ermənistan işğalından azad edilməsindən 4 il ötür. Möhtərəm Prezident, cənab Ali Baş Komandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Qubadlı şəhəri. Dünən mən artıq bu barədə Azərbaycan xalqına bu sevincli xəbəri verdim. Bir daha bu şad xəbəri bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm. Zəngilan, Cəbrayil, Qubadlı rayonlarının sakinlərinə, bu kəndlərdə yaşamış sakinlərə xoş xəbər çatdırmaq mənim üçün böyük şərəfdir. Artıq keçmiş məcburi köçkünlər ümidlə yaşayırlar, qürurla yaşayırlar. Mənim üçün ən böyük mükafat budur və bundan sonra ən böyük vəzifə bu torpaqları yenidən qurmaqdır, yenidən bərpa etməkdir. Qubadlıya öz sahibləri qayıdır. Qubadlının işğaldan azad edilməsi tarixi hadisədir. Oktyabrın 25-də Qubadlı şəhərinin azad edilməsi bizim qələbəmizi yaxınlaşdırdı. ...44 günlük vətən müharibəsinin ən əhəmiyyətli və strateji hərbi uğurlarından biri də Qubadlının azad edilməsi hesab olunur. Xüsusilə oradakı strateji yüksəkliklərin alınması olduqca mühüm uğur idi. Həmin yüksəkliklərdən biri də Qartız dağı idi. Əməkdaşlarımız o yüksəkliyin alınmasında iştirak edən döyüşçülərlə birgə həmin ərazidə olub. Ən ağır döyüşlərdən biri də Qartız dağı yüksəliyində oldu. Düşmənin burada 20-dən çox mühəndis maneələri var idi. İntensiv atəşlərin nəticəsində, artırıcı atəşlərin nəticəsində yüksəli ələ keçirildi. Düşmən qorxu içində idi. Əlində nəyi vardı, atıb qaçırdı. Bizim hər birimizin prinsipi ondan ibarət idi ki, şanlı Azərbaycan bayrağını həmin torpaqlarda dalğalandıraq. Elə də oldu. Vətən müharibəsinin 29-cu günü. Azərbaycanın haqq savaşı, vətən müharibəsi davam edirdi. Azərbaycan ordusu hər gün yeni əraziləri erməni tapdağından təmizləyir və orada Azərbaycan bayrağı sancırdı. Zəngilanın azad olunmasından sonra ordumuz Qubadlıya tərəf irəlilədi və Azərbaycan ordusu üç rəngli bayrağımızı işğaldan azad edilən Qubadlı şəhərində dalğalandırdı. Qubadlı ərazisində əsas döyüşlər oktyabrın 13-ü və 14-ünə başlamışdı. Bir neçə gün ərzində rayonun artıq bir neçə kəndi azad olunmuşdu. Döyüşlər artıq Qubadlının dağlıq ərazisində aparılırdı. Elə buna görə də vətən müharibəsinin ən qanlı döyüşlərindən biri məhz burada olub. Qısa bir zamanda ətrafdakı bir neçə strateji yüksəlik və ən hündür zirvələrdən biri olan Qartız dağı düşməndən təmizləndi. Həmin vaxtda hava çox dumanlı, çirkinli hava idi. Qayalıq deyilən bir yüksəklik var. Həmin o qayalıq deyilən yüksəklikdə bizim bölmələr yerləşmişdi. Xanlıq kəndində bizim bölmənin ensali hərbistan digər bölmələri kəndində yerləşdirilirdi. Düşmən tərəfindən əlaqə yollarını kəsmək istəyirdilər. Həmin vaxtı Qubadlı xanlıq yolunun üzərində körpü
məhv edildi. Diğer tərəfdən Qaracalı, Qaraçişlər istiqamətində Balasoltanlıya birləşən yerdə çay üzərindəki körpü məhv oldu ki, bizim texnikalar hərəkət etməz. Biz həmin o keçidlərin maneələri dəf etdik. Düşmən bütün ərazilərdə, Qarabağın elə bir ərazisi yox idi ki, orada istehkam qurğuları qurmasın. Onlar bilirdilər, çünki onlar bilirdilər biz nə vaxtsa qayıdacaq. Düşmənin burada 20-dən daha çox mühəndis maneələri var idi. Həmin istiqamətdə intensiv atəşlərin nəticəsində, artilleri atəşlərin nəticəsində yüksəli ələ keçirildi. Ələ keçirildikdən sonra Qubadlı rayonuna keçid daha da asanlaşdırıldı. Qubad rayonun alınması Laçına gedən yolu açdı, Laçın koridorunu açdı. Hansısa bir ərazini, hansısa bir kəndi, hansısa bir rayonu işğaldan azad eləyəndə daha da hərbi qulusularımız ruhlanırdı. Çünki bizdə geri çəkilmək söhbəti yox idi, ancaq irəli. Sonrakı günlərdə Ermənistan dəfələrlə itirdiyi mövqələri bərpa etməyə cəhd etsə də, döyüşçülərimizin cəsarəti, şücaəti sayəsində düşmən hər dəfə geri çəkilməyə məcbur edildi. Düşmən xeyli sayda canlı qüvvə, silah-sursat, hərbi texnika itirdi. Bir neçə gün sonra cəbhədən daha bir xoş xəbər aldıq. Qubadlı şəhərdə düşməndən azad olundu. Bugün Azərbaycan ordusu Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının bir neçə kəndi və Qubadlı şəhərini işğalçılardan azad edib. Cənab Ali Baş Komandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Hər kəsdə bir dənə anma var idi ki, biz o torpaqları geri qaytaracağıq. Xalqımız bu Qarabağ torpağında çox əminliklə rahat gəzib dolaşa bilir. Çünki bu qələbə təkcə Azərbaycan ordusunun qələbəsidir. Bu Azərbaycan xalqı ilə Azərbaycan ordusunun qələbəsidir. Vüsal Arifsoy, Emin Əhmədzadə, Kamil Əlləroğlu, ATV xəbər. Gürcüstan mühüm seçim qarşısında sabah parlament seçkisi keçiriləcək. Seçki öncəsi vəziyyət haqqında Tbilisiyə birbaşa bağlantıdan biləcəksiniz. Avropa İttifaqının Azərbaycandakı səfiri Peter Mikhalkov Xarici İşlər Nazirliyinə çağırılıb və ona etiraz notası təqdim olunub. Avropa Parlamentinin ötən gün qəbul etdiyi qətnamə, eləcə də Avropa Komissarının səsləndirdiyi əsassız və qərəzli fikirlər qəti şəkildə pislənib. Bildirilib ki, Avropa İttifaqının müxtəlif institutları vasitəsilə Azərbaycana qarşı qarayaxma kampaniyasının aparılması Ermənistanda revanşizmi təşviq edir, regionda sülh səylərinə xələl gətirir. Avropa İttifaqından Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü pozan daxili işlərinə müdaxilə edən, regionda sülh və sabitliyə xələl gətirən qərəzli addımlardan çəkinmək tələb olunub. Gürcüstan mühüm seçim qarşısındadır. Sabah bu ölkədə maraqla gözlənilən parlament seçkisi keçiriləcək. Tbilisidə seçki öncəsi Abu Havanın xüsusi müxbirimiz Ruslan Həsənovdan öyrənəcəyik. O, Gürcüstan paytaxtından bizimlə birbaşa bağlantıdadır. Ruslan, vəziyyət necə dəyişdirik sizi? Paytaxt Tbilisi'dən sizi salamlayırıq. Hazırda ölkədə sakitlikdir. Gürcüstanda bugün istirahat günü, həm də sabahki seçki ilə əlaqədar olaraq ölkədə sükut günüdür. Son proseslərlə əlaqədar olaraq təhlükəsizlik tədbirləri daha da gücləndirilib. Seçicilər sabah, yəni oktyabrın 26-sında bütün ölkə üzrə 3031 seçki məntəqəsində seçimlərini edəcəklər. Bu məntəqələrdən 483-ü uşaq bağçasında, 1675-i məktəb binasında, 873 seçki məntəqəsi isə digər təyinatlı binalarda təşkil edilib. Sabah seçicilər 4 il müddət Gürcüstan parlamentinin 150 deputatını proporsional seçki sistemi əsasında səs verərək seçəcəklər. Gürcüstanda ilk dəfə olaraq oktyabrın 26-sında seçki administrasiyası ən geniş miqyaslı elektron seçki texnologiyalarından istifadə edəcək və seçicilərin təxminən 90% elektron vasitələrdən yoxlama və səs yazma cihazlarından istifadə etməklə səs verəcəklər. Ümumilikdə açılan məntəqələrin 2262-sində səs vermə elektron, 768-sində isə ən
kütləvi sulla keçiriləcək. Gürcüstanın xaricdə konsulluq hesabında olan 67 minə yaxın vətəndaşı xarici ölkələrdən səs verə biləcək. Həmçinin Azərbaycanda yaşayan Gürcüstan vətəndaşları da Bakının Nərimanov rayonunda təşkil edilən səs vermə məntəqələrində öz seçimlərini edəcəklər. Seçki prosesinin peşəkarlıqla keçirilməsi üçün bütün tədbirlər görülüb. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun hesabatında seçki prosesinin təşkili yüksək qiymətləndirilib. ATƏT-in Gürcüstandakı seçki müşahidə missiyası Gürcüstan hökumətinin dəvəti ilə və mandatına uyğun olaraq Gürcüstanda fəaliyyətdədir. Missiyaya missiya səfiri Owen Murphy rəhbərliyə deyir. ATƏT-in qısa müddətli müşahidəçiləri də artıq Tbilisidədirlər. Bəli, sabah Tbilisidə güclü mübarizə gedəcək. Əvvəlcədən müəyyən olunmuş 5%-lik bariyeri keçəcək partiya parlamentdə deputat mandatı qazana biləcək. Seçkilərə qatılan siyasi partiyaların 428 namizədi qeydiyyatdan keçib. Ən çox namizəd Gürcü Arzusu Demokratik Gürcüstan partiyasındandır. 150 namizəd. Namizədlər arasında soydaşlarımız da var. Sabah artıq son gündür. Hər şey sabah bəlli olacaq, amma son olaraq onda nəzərinizə çatdırım ki, ölkədə olan seçki öncəsi sükutu məcazi mənada Dumanisi şəhərində 11 kilometr şimal-qərbdə baş verən zəlzələ bir qədər pozdu. Bugün saat 18:13-də qeydə alınan yeraltı təkanın episentrdə dərinliyi 10 kilometr, gücü 4 bal olub. Zəlzələ Ermənistanda da hiss olunub. Dağıntı və tələfat barədə məlumat yoxdur. Tbilisidən təqdim edəcəklərimiz bunlar idi. Buyurun, söz sizdədir. Təşəkkür edirik Ruslan. İnanıram ki, sabah işiniz daha çox olacaq. Çünki seçki prosesini gün ərzində izləyəcəksiniz. Bir bağlantımız da Avropadan olacaq, amma buna qədər anonsumuz var, onu izləyək. Ankara'da 5 nəfərin ölümünə səbəb olan terror aktı ilə bağlı məsuliyyəti PKK üzərinə götürdü. Türkiyə ordusu isə intiqam almaqda davam edir. BRICS-in Kazanda keçirilən samiti, habelə bu təşkilata dünya miqyasında artan maraq Avropa İttifaqında təşvişə səbəb olub. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel deyir ki, birliyə tərəfdaş ölkələrin Rusiyadakı samitdə iştirakı Brüsselə dünyanın digər hissələrinə dərs verməyi dayandırması üçün bir mesajdır. Zirvə görüşünün Avropa Birliyi üzərində yaratdığı soyuq duş effektinin təfərrüatlarını isə Avropa üzrə xüsusi müxbirimiz Elzar Ağayevdən öyrənəcəyik. O Brüsseldən bizimlə birbaşa bağlantıdadır. Elzar, Avropa rahatlığını nə ilə əsaslandırır? Eşidirik sizi. Ceyhun, Avropalıların narahatlığından danışmamışdan əvvəl bir məqamı vurgulamaq istəyirəm. Təxminən bir aydan sonra, biraz bir aydan artıq vaxt keçdikdən sonra Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin səlahiyyətləri başa çatır və Avropalı məmurların, yüksək vəzifəli şəxslərin səlahiyyət müddətləri başa çatana yaxın ədalətli olması, cəsarətli olması və özlərini tənqid etməsini artıq biz öyrəşmişik. Amma buna baxmayaraq Şarl Mişelin söylədiklərində həqiqətən də həqiqət payı böyükdür. Həqiqətən də BRICS samiti Avropada çox ciddi narahatlığa səbəb olub. Şarl Mişel bunu belə ifadə edir ki, Avropa İttifaqı ilə vaxtı ilə iqtisadi inteqrasiyaya can atan ölkələr indi BRICS-ə yaxınlaşmağa çalışır və bu ölkələrin böyük əksəriyyəti xüsusilə də Körfəz ölkələrini qeyd edib o. Bu ölkələr artıq Kazan samitində təmsil olunur. Bunun əsas günahkarı kimi də Avropa İttifaqı Şurasının rəhbəri elə qoca qitənin özünü göstərir və bildirir ki, biz nəyin doğru, nəyin yanlış olduğunu bildiyimizə əminik və ona görə də bir çox ölkələrlə, xüsusilə də inkişaf etməkdə olan ölkələrlə amiranə tonda danışırıq. Bu yanlışdır. Əgər Avropa İttifaqı bu formada öz tərəfdaşlarını itirmək niyyətində deyilsə, o zaman o ölkələrə yanaşmasını dəyişməlidir. Avropanın narahatlığı məntiqlidir və statistik rəqəmlərlə də öz əksini tapır. Bildiyiniz kimi, BRICS təşkilatı dünya əhalisinin 47%-ə yaxınını əhatə edir. Dünya iqtisadiyyatının isə 37%-dən çoxu məhz bu təşkilatda olan ölkələrin payına düşür. Bundan başqa həm də BRICS-ə maraq artmaqdadır. Son dövrlər 40-dan artıq ölkə bu təşkilata üzv olmaq istəyini bildirib, onlardan 22-si isə artıq rəsmi müraciət edib BRICS-ə üzv olmaq üçün. Və əlbəttə ki, bütün bu göstəricilər Avropanı narahat etməyə bilməz, Ceyhun. Söz sizdə. Təşəkkür edirik ətraflı məlumatlara görə Elzara və buraxılışımızı davam etdiririk.
Elə bu arada yeri gelmişken BMT Başkatibi Antonio Guterres'in BRICS samitinde iştirakı ise Ukrayna ile onun arasında soyuqluğu yaradı. Ukrayna Prezidenti Volodymyr Zelenski BMT Başkatibinin Kiev'e sefer etmek isteğini kabul etmeyeb. Zelenski'nin ofisi Guterres'in Rusya seferini beynəlxalq hüququn pozulması kimi değerlendirir. Ukrayna'nın Xarici İşlər Nazirliği de bu faktla bağlı beyanat yayıp bildirilib ki, Antonio Guterres'in Ukrayna'da sülh üzrə İsveç'de keçirilen samitte iştirakdan imtina ederek bütün bunun əvəzində Rusiyanın keçirdiği Kazan samitine katılması kabul olunmazdı. BMT Başkatibi ise öz növbəsində Putin ile görüşü zamanı Ukrayna'ya hərbi müdaxiləni BMT nizamnaməsinə zid adlandırıb. Bu arada Guterres'i İsrail'de tənqid ateşinə tutub. İsrail'de arzu olunmaz şəxs elan edilən BMT'nin başkatibi iki üzlülük ve laqeydlikdə ittiham olunub. Bu barədə İsrail'in Xarici İşlər Naziri İsrail Katz X platformasında paylaşımında bildirib. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hücumlar səngimir. Kiyev vilayətində Rusiyaya məxsus PUA'nın qalıqları elektrik xəttini zədəliyib. Bu barədə Kiyev vilayət hərbi administrasiyasından bildirilib. Hadisə yerində başlayan yanğın söndürülüb. Ümumilikdə gecə saatlarında Kiyev üzərində 15 kamikaze dron vurulub. İlkin məlumatlara görə itki yoxdur. Digər tərəfdən Rusiyanın Su-34 təyyarəsi Ukrayna silahlı qüvvələrinin Xerson vilayətində Kaxovka istiqamətində komanda məntəqəsini bombalayıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə havadan keşfiyyat zamanı Ukrayna hərbiçilərinin olduğu bina aşkar edilib. Nazirlik həmin komanda məntəqəsinin vurulduğunu, anın görüntülərini də yayıb. Oktyabrın 27-28-də Şimali Koreya hərbiçiləri döyüş bölgələrində Rusiya tərəfindən vuruşacaq. Bunu Ukrayna Silahlı Qüvvələrinin Ali Baş Komandanı Aleksandr Sırskinin məruzəsindən sonra Ukrayna Prezidenti Volodymyr Zelenski açıqlayıb. Zelenskinin sözlərinə görə Şimali Koreyanın hərbi əməliyyatlarda faktiki iştirakı yumulmuş gözlər və çaşqın şəhərlərlə deyil, həm Moskva, həm də Pxenyanı cəzalandırmaq üçün ciddi təzyiqlə qarşılanmalıdır. Dünya Rusiyanın həqiqətən nə istədiyini açıq şəkildə görür və bu müharibəni davam etdirməkdədir. Ona görə də dünya liderlərinin prinsipial və sərt reaksiyasına ehtiyac var deyə Zelenski Telegram kanalında yazıb. PKK terror qruplaşması 2 gün əvvəl Ankarada 5 nəfərin ölümü ilə nəticələnən silahlı hücuma görə məsuliyyəti üzərinə götürüb. Türkiyə ordusu isə TUSAŞ-a hücumun intiqamını almaqda davam edir. Qardaş ölkənin terrorla mübarizəsi ilə bağlı təfərrüatları öyrənmək üçün indi Ankara'ya birbaşa bağlanırıq. Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu'na işləyirik. Yalçın, vəziyyət necədir? Buyurun. Bəli, Ceyhun, Türkiyə Müdafiə Sənayesinin göz bəbəyi hesab edilən Türk Aviasiya və Kosmik Sənaye Müəssisəsində törədilən xain terror aktından sonra qardaş ölkənin terrorla mübarizəsi bütün istiqamətlərdə və güclənərək davam edir. Bugün Prezident Recep Tayyip Erdoğan İstanbulda davam edən Saha Expo Müdafiə Sənayesi sərgisində çıxış edib və bildirib ki, Türkiyənin terrorsuz ölkə olması hədəfi qüvvədə qalır və bu istiqamətdə terrorla mübarizə siyasətində heç bir güzəşt olmayacaq. Terrorun kökü qazılacaq. Elə bu istiqamətdə də, bu doğrultuda da ölkənin bütün güc strukturları, bütün cəbhələrdə öz fəaliyyətlərini davam etdirirlər. Son terror hadisəsində, hadisənin törədən terrorçuların Suriya ərazisindən Türkiyəyə daxil olduğu müəyyən edilib və həm Suriyada, həm İraqın şimalında bütün hədəflər vurulur. Elə dünən gecə İraqın şimalında Müdafiə Nazirliyinin məlumatına görə 34 hədəf vurulub və zərərsizləşdirilən terrorçuların sayı 30-a yaxındır. Bununla yanaşı Milli İstihbarat Təşkilatı bəyanatı məlumat yayıb 120 hədəf, həmin terror hadisəsindən bugünə qədər 120 hədəf vurulub, həmin hədəflərin hansı ərazilərdə vurulduğu dəqiqləşdirilmir. Eyni zamanda ölkə daxilində də mübarizə davam edir. Daxili İşlər Nazirliyi 31 şəhərdə xüsusi əməliyyat həyata keçirib və bu əməliyyatlar nəticəsində 176 nəfər terror təşkilatına üzv olmaqda şübhəli bilinərək saxlanılıb. Terror aktı zamanı bəzi sosial mediada, digər vasitələrdə spekulyasiyalar var idi, dezinformasiyalar yayılırdı. Bunlardan biri də güya müəssisənin işçilərinin girov götürülməsinə dair idi. Bugün Daxili İşlər Naziri Əli Yerliqaya ətraflı məlumatla, bəyanatla çıxış etdi. Bütün o terror aktının detallarını, təfərrüatlarını açıqladı.
uzun bir bəyanatıydı. Orada ən diqqət çəkən məqam da ondan ibarətdir ki, heç bir girov götürmə hadisəsi yaşanmayıb. Təhlükəsizlik əməkdaşları, xüsusi təyinatlılar böyük fədakarlıq, qəhrəmanlıq, peşəkarlıq nümayiş etdirərək terrorçuların zərərsizləşdirilməsi üçün bütün addımları, zəruri olan bütün addımları atıblar. Hələlik Ankara'dan çatdıra biləcəklərim bundan ibarətdir. Söz yenidən sizlədir, Ceyhun. Təşəkkür edirik Yalçına. Antiterror əməliyyatları ile bağlı ətraflı məlumatları bizimlə tamaşaçılarla bölüşdüm. Livanda hərbi əməliyyatları davam etdirən İsrail ordusu Qəzza zolağına da hücumlara ara vermir. Son məlumatlara görə anklavın cənubuna Xan Yunisə zərbələr yeni faciə ilə nəticələnib. Eyni ailədən 14-ü az yaşlı olmaqla 38 nəfər hava hücumunun qurbanı olub. Betlahiyə şəhərində isə Qəzzanın şimalında fəaliyyət göstərən az sayda tibb müəssisələrindən biri hücuma məruz qalıb. Kamal Advan xəstəxanasının bombalanması nəticəsində də xeyli sayda uşağın həlak olduğu bildirilir. Onların dəqiq sayı açıqlanmır. Əl-Cəzirənin məlumatına görə İsrail hərbiçiləri xəstəxanada kütləvi həbslər həyata keçirərək saxlanılanları dindirmək üçün naməlum istiqamətə aparırlar. Bu arada ABŞ Qətərin paytaxtı Doha'da Həmas İsrail müharibəsində atəşkəsin əldə olması istiqamətində yenidən görüşlərin keçiriləcəyini elan edib. İsrail nümayəndə heyəti oktyabrın 27-sində Doha'ya gedəcəyini açıqlayıb. Dünya səyyahları möcüzələr adası Neftdaşlarında. Bu qədər böyük bir yer gözləmirdim. Onların diqqətini daha çox nə cəlb etdi? Səyyahların növbəti səfəri haradır? Ölkəmizə qarşı qara yaxmaların ardı arası kəsilmir. Ərazi bütövlüyünü təmin edən və eyni zamanda COP29-a ev sahibliyi etmə qüdrətində olan Azərbaycanı gözü götürməyənlərin sayı artır. İşğal zamanı yurdundan didərgin salınan məcburi köçkünlərin haqq səsini eşitməyən, qəribi Azərbaycanlıların qayıdış haqlarından danışmayanlar, indi görün, separatçıların haqlarından danışırlar. Bu selektiv yanaşmanın səbəbi nədir? ...2018-ci il, Fransa, Paris. Sarı jiletlilər hərəkatı. Meydanlara çıxma səbəbi sosial-iqtisadi çətinliklər və Makron hakimiyyətinə etiraz. Avropa yanaşmasından baxsaq, hər kəsin azad toplaşma və söz azadlığı var. Təbii ki, dırnaq arası. Dedikləri ilə əməlləri düz olsaydı, etiraz etdiyinə görə polisin travmatik tapancasından açdığı atəş nəticəsində gözünü itirən Jeron Rodriguez deyə biri olmazdı. Hərəkatın mitinglərində 2020-ci ildə 1000 nəfərə yaxın adam yaralandı. Ondan çox şəxs öldü. Həm də Fransa istehsalı olan əl bombalarından istifadə edilməklə. Samedi 24 novembre. Donc les forces policières ont utilisé ça. Sual yaranır. Bugün Azərbaycana qarşı qətnamə qəbul edənlərin başında duran Avropa komissarı Nicolas Schmidt o zaman harda idi? Araşdırma zamanı insan hüquqlarına zidd hərəkətlərlə bağlı onun hər hansısa bir açıqlamasına rast gəlmədik. Belə yerdə deyirlər, öz gözündə tiri görmür, başqasının gözündə çöp axtarır. Sərf etmir deyə heç Ermənistan nümunəsini də görmür. Ermənistan indiki hakimiyyətin mövqeyini bölüşməyən siyasətçilərə qarşı hansı təzyiqlərin yer aldığını açıq şəkildə görə bilərik. Onların arasında hətta bu təzyiqlərə dözməyib məhkəmə zalında həyatını itirənlər də var. Bu aspektdən əslində Avropa Parlamentinin Azərbaycana qarşı qərəzi bu artıq xroniki bir hal almış qərəzdir və bir daha sübuta yetirir ki, ölkəmizin öz ərazi bütövlüyünü təmin etməsi, suverenliyini bərpa etməsi və Cənubi Qafqaza xarici müdaxilələrə yer aça biləcək bütün təhdidlərin qarşısının alınması qərb siyasətçiləri tərəfindən qəbul olunmur. Bəli, Azərbaycan başqasının torpağına göz tikmir, öz haqq və hüquqlarını təmin edir. Fransada əksinə olaraq nəyi görürük? Neokolonializm siyasətini, həm də 21-ci əsrdə. Azərbaycanın əleyhinə mövqe tutan parlamentarlar, Kaledoniya İttifaqı Partiyasının prezidenti Christian Teni və Azadlıq Hərəkatının daha 10 üzvünü həbs edən Fransa hakimiyyəti barədə nə deyə bilərsiniz? Amma Azərbaycanı binokulla izləmək deyəsən çox xoşunuza gəlib. O vaxt Laçında, indi isə Zəngilanda görünürsüz. Binokuldan baxanda heç olmasa dağıntıları görün. Bəlkə onda 30 il anlayasız. Didərgin düşmüş insanların hüquqları haqqında 30 il ərzində bir kəlmə belə danışmayan, hal-hazırda milyonlarla Qərbi Azərbaycan
icmasının üzvləri, onların demək, onların yeni nəslin nümayəndələri, istər köhnə nəslin nümayəndələri haqqında bir söz belə danışmayan Avropa Parlamenti nədənsə ermənilərin hüquqlarının müdafiəsi olub, müdafiəçisi kimi çıxış eləyir, cartısı kimi çıxış eləyir. Bu da bir daha göstərir ki, onlar insan hüquqlarını hətta belə özlərinə manipulyasiya alət etmişlər. Selektiv yanaşırlar. Görünən odur ki, məqsəd insan haqları və ədalət deyil. Regionda Azərbaycanın sülh və əmnamanlıq yolunda atdığı addımlara balta vurmaqdır. Yoxsa Gəncəni vurun əmrini verən separatçının haqqından yox, qərbi azərbaycanlıların haqqından danışardılar. Bugün isə Azərbaycan xalqı bilir, ayının min oyunu bir armudun üzərindədir. Yəni Cənubi Qafqaz bilir ki, sülhün yox, öz gücünüzün dərdindəsiz. Röya Qarabağlı, ASTV Xəbər. Demokratiyadan dəm vurur, amma özü insan hüquqlarını kobud şəkildə pozur. Deməsək belə, bilirsiniz ki, söhbət Fransadan gedir. Bakı Təşəbbüs Qrupu Fransanın dəniz aşırı ərazilərində baş verən insan hüquqları pozuntularını əks etdirən hesabat hazırlayıb. Sənəddə Fransanın müstəmləkəçilik siyasətinin yaratdığı problemlər əksini tapır. Fransanın dəniz aşırı ərazilərində insan hüquqlarının pozulmasına dair hesabat hazırlanır. Hesabatda Fransanın müstəmləkəsi altında olan dəniz aşırı ərazilərdə insan hüquqlarının söz və ifadə azadlığının pozulması, xalqların iradəsini ifadə etməsinin qarşısını alan maniyələr əksini tapıb. Ötən əsrin 60-cı illərində məhdud şəkildə kriol dilində tədrisə icazə verildi, lakin sonradan bütün müəllimlər Fransadan gətirildi. Bizi inandırmağa çalışırdılar ki, Qalliyaların nəslindənik. Halbuki mən kriolam. Qalliyalıya heç bir oxşarlığım yoxdur. İndi kriol dilində təhsil verən məhdud sayda qeyri-dövlət məktəbi var ki, onlar da ehtiyacı ödəmir. 60-cı illərdə Fransadan gələn fransızlara görə bizim maaşlarımız azaldı. Onların maaşı isə 40% artdı. Bu iqtisadi bərabərsizlik, qərəzli münasibət və ayrı seçkiliyin nəticəsidir. Qərar qəbul edən mövqelərdən fransızlar daha çox təmsil olunurlar. Ən böyük problem odur ki, biz müstəmləkəyik və müstəmləkə inkişaf edə bilmir. Fransanın icra strukturları, inzibati orqanları və məhkəmələri Martinikdə insan hüquqlarına hörmət etmir, qanunu pozur, haqları tapdalayırlar. Bu ərazidə Fransanın hökmranlığı özünü daha ağır şəkildə biruzə verir. Xalqın haqlı etirazlarına məhəl qoymurlar. Rəsmi Parisin ratifikasiya etdiyi insan hüquqları haqqında konvensiyalara əməl olunmur. Fiziki şəxslər təqib edilir. Saxta prosedurların qurbanına çevrilirlər. İnsan hüquqlarının qorunmasını tələb etdikdə həbs olunur və ya cəzalandırılırlar. Hesabatda bu ərazilərdə yaşayan xalqların sosial-mədəni problemləri ətraf mühitə vurulan ziyan da əksini tapıb. Mayotta illərdir ki, infrastruktur, içməli su problemi var. Hökumətə bununla bağlı dəfələrlə müraciət etmişik və heç bir nəticəsi yoxdur. Ada 2018-ci ildən bu yana hər tərəfdən bloklanıb. Son 2 ildir ki, biz içməli su ilə 2-3 gündən bir təmin olunuruq. Biz də içməli su qıtlığından çox əziyyət çəkirik. Ötən əsrin 60-70-ci illərində yağış sularından istifadə edirdik. Bugün istifadə etdiyimiz sular sağlamlıq üçün zərərli və zəhərlidir. Bu su heç kənd təsərrüfatı üçün də yararlı deyil. Bakı Təşəbbüs Qrupunun bugünlərdə Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Komitəsinin 142-ci sessiyası çərçivəsində Fransanın müstəmləkə siyasətinin acı fəsadlarının beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılması istiqamətində keçirdiyi tədbirlər, təqdim etdiyi alternativ hesabatlar, beynəlxalq hüquqa əsaslanan çağırışlar müsbət nəticə verir. Yeni Kaledoniyada cərəyan edən hadisələr və məsəl üçün Bakı Təşəbbüs Qrupunun alternativ hesabat təqdim etməsi İnsan Hüquqlar Komitəsinə və bundan sonra Bakı Təşəbbüs Qrupunun bəyanatla həmin bu sessiyada çıxış etməsi və digər xarici beynəlxalq insan hüquqları institutları, beynəlxalq QHT-lər sərt tənqid edərək, bəyanatlarla çıxış edərək artıq Fransanı müəyyən addımlar atmağa vadar edir. Məsəl üçün, bu hadisələr zamanı həbs edilənlərin bəziləri artıq bizdə məlumat var ki, onlar buraxılıbdır.
Fransanın dəniz aşırı ərazilərdə yaşayan xalqlara yaratdığı problemlər bütün sahələrdə mövcuddur. Çıxış edənlər illərdir rəsmi Parisin ayrı seçkiliyi təbliğ edən qərəzli siyasətindən danışaraq mübarizələrini davam etdirəcəklərini bildirdilər. Südabə Cahangirli, Vüqar Ələskərov, Nuran Ələkbarov, ASTV Xəbər. Fransanın BMT-nin İnsan Hüquqları Komitəsinin 142-ci sessiyasının beynəlxalq paktına təqdim etdiyi hesabat elə BMT nümayəndəsi tərəfindən tənqid olunub. Fransada insan hüquqlarının pozulmasına dair faktlar səsləndirilib. Dünyaya demokratiya ilə bağlı örnək olduğunu deyən Fransa və yenə onun ayaq tutub yeriməyən yalanları. BMT-nin İnsan Hüquqları Komitəsinin 142-ci sessiyası çərçivəsində mülki və siyasi hüquqlar haqqında Beynəlxalq Paktın icrası ilə əlaqədar Fransanın milli hesabatı dinlənilib. Parisin hesabatı yerinə yalanları desək, yerinə düşər. Pakta əsasən sənədə qoşulmuş ölkələr BMT nizamnaməsinə uyğun olaraq faktiki müstəmləkə altında saxladıqları ərazilərdə yaşayan xalqların öz müqəddəratını təyin etmə hüququnu həyata keçirməlidir. Lakin müşahidə etdiyimiz tam əksidir. Bu faktları BMT İnsan Hakları Komitəsinin sədr muavini José Manuel də dilə gətirib. Siz bu ərazinin qeyri-muxtar ərazilər siyasında olmadığını bilirdiniz. Lakin 2013-cü ildə BMT-nin qətnaməsi Fransız Polineziyasına yenidən həmin siyahıya daxil etmişdi. Bildirmək istəyirəm ki, Fransanın yanaşması ilə razı deyilik. İnanırıq ki, protokolu könüllü ratifikasiya etmək müəyyən öhdəliklər gətirir. Bu öhdəliklər təkcə işlərin komitəyə təqdim olunması ilə bitmir. Onların praktiki nəticələri də olmalıdır. Əgər biz komitənin qərarlarına məcbur hesab etməsək, onda burada nə üçün olduğumuzu soruşmağa haqqımız var. Görünən odur ki, Fransanın dırnaqarası insan hüquqlarının müdafiəsi dərsləri özünə aid deyil. 2024-cü ilin may ayında Numea sazişinin müddəalarına baxmayaraq Milli Assambleya Yeni Kaledoniyanın seçici korpusunun genişləndirilməsinin lehinə səs verdi. Bu dəyişikliklərə görə minlərlə insan etiraz aksiyası keçirdi. Həmin tarixdən indiyə də şiddətli qarşıdurmalar baş verir. Fransa hökuməti güc tədbiqindən istifadə edir. Aldığımız məlumata görə 11 nəfər güllələnərək öldürülüb, 169 nəfər yaralanıb, təxminən 1700 nümayişçi həbs olunub. Həmçinin son illərdə antiterror tədbirlərinin xeyli gücləndiyini də qeyd etmək istəyirəm. Halbuki cinayət işləri ilə bağlı statistik göstəricilər çox aşağıdır. Bu da bizi tədbirlərin proporsionallığı barədə düşünməyə vadar edir. Bu hadisələr bir daha onu sübuta yetirir ki, Fransanın azadlıq, demokratiya, qanun anlayışı yalnız öz maraqlarına uyğun formada nümayiş olunur və bu da ölkənin ikili standartlarını açıq şəkildə biruzə verir. Fidan Mahmudova, Səbinə Bayramova, ASTV Xəbər. 12 ölkədən 33 səyyahın Azərbaycana səfəri ən maraqlı məkanlardan biri Xəzərin mavi suları üzərində nəhəng şəhərcik, möcüzələr adasından başlayıb. Uzun illər öncə sənaye üsulu ilə ilkin neftin çıxarıldığı neft daşları yerli sakinlərlə yanaşı xarici turistlərin də marağındadır. Çoxsu bura gələndən sonra ərazinin belə nəhəng olduğunu təsəvvür etmədiklərini deyiblər. Bakıdan 110 kilometrli məsafədə yerləşən möcüzəvi bir yer. Neft daşları dünyaca məşhur səyyahların diqqət mərkəzindədir. Mavi dalğalar üzərində olan gəmimiz yola düşməyə hazırlaşır. Gəmi kapitanı son protokol işlərini yerinə yetirir. Başladı hərəkətə istiqamət neft daşları. Nə doluna qərar? Qəbul. Səyyahlar görünür həyəcanlıdırlar, çünki onları tarix və neft qoxan bir ada gözləyir. Yola düşürük. Xəzərin dibində neftin olması qədim vaxtlardan məlum idi. Bir çox tarixçilərin, səyyahların əsərlərində dəniz səthi üzərində mazutlu daşların görünməsi, suda qaz qabarcıqlarının çıxması təsvir edilmişdi. Dənizin həmin hissəsinin qara daşlar adlandırılması da məhz bununla əlaqədar idi. Yol boyu bizi dalğalar müşahidə edir. Bir neçə saat sonra isə artıq məkana çatırıq. Neft daşları həm Azərbaycan, həm dünya neft tarixində açıq dənizdə neft erasının başlanğıc nöqtəsidir və dünya nefti üçün böyük bir məktəb olub, böyük bir yol. Yəni o mənada Azərbaycan neft elminin, Azərbaycan neft sənayesinin dünya neftində qoyduğu silinməz imzadır. Ona görə də hər zaman xalqımızın bir iftixar yeridir.
Və həmişə də neftdaşlar bir möcüzə kimi dünyanın müxtəlif ölkələrindən bura müxtəlif sahə insanları maraq göstərib gəliblər. Dünyada ilk dəfə açıq dənizdə neft məhz bu quyudan çıxarılıb, dünyaca məşhur səyyahların neftdaşlarındakı ilk dayanacağı bura oldu. Neftdaşlarında 2000-dən çox insan çalışır. Ayın yarısını burada, yarısını evdə keçirirlər. Bakıdan 110 kilometrlik məsafədə yerləşən möcüzəvi bu yer səyyahlara da fərqli təəssürat bağışladı. Onlar burada Heydər Əliyev Muzeyini, ərazidəki abidələri ziyarət etdilər. Buraya gələrkən nə ilə qarşılaşacağımı bilmirdim. Buranın necə olduğunu ancaq eşitmişdim. Bu qədər böyük bir yer gözləmirdim. Əlavə olaraq da gözəl mavi dəniz. Günəşli bir gün yaşadım. Bu yerin tarixi də valehedicidir. Tarixi haqqında xəbərim yox idi. Azərbaycanın maraqlı tarixi var. Mənim üçün bura həm maraqlı gəldi, həm də tarixi gözəldi. Buranın Bakı üçün vacib və zəngin tarixi yerlərdən biri olduğunu görmək və Xəzər dənizində belə bir heyrətamiz yer olduğunu bilmək mənə çox xoş oldu. Bura haqqında məlumatım var idi. Məqalələr oxumuşdum və videolar izləmişdim. Amma buranı və platformanın ölçüsü həqiqətən çox təsir edicidir. Bu yeri ziyarət edə bilmək məni imtiyazlı hiss etdirdi. Eşitdim ki, belə ziyarət başqaları üçün çox da asan deyil. Neftdaşları ilə qısa da olsa tanışlıq artıq yekunlaşır. Qayıtmaq vaxtıdır. Möcüzələr adası ilə sağollaşıb gəmiyə minirik. Növbəti ünvanı isə Sabah, Qarabağ və Şərqi Zəngəzurdu. Rəhli Rafiq qızı Emin Əhmədzadə, ASTV Xəbər. Qədim Türk dövləti, Asiyanın mərkəzi, Xivə şəhəri. Azərbaycan televiziyasının növbəti filmi Özbəkistandandır. Türk dünyasının unikal ölkələrindən olan Özbəkistanla Azərbaycan əlaqələrindən bəhs edən filmə bugün saat 21:00-da baxa bilərsiniz. Filmdən qısa anonsu izləyək. Dünyanın ən qədim şəhərlərindən birindəyik. Xivə şəhərində yerləşən Cümə məscidinin inşası 10-cu əsrə təsadüf edir. Oxşar dil, zəngin, mədəniyyət və bir-birindən fərqlənən unikal tarixi memarlıq nümunələri. Azərbaycan və Özbəkistan arasında əlaqələr yeni çağırışlara əsaslanaraq müasir reallıqlar fonunda daha da inkişaf edir. Hörmətli tamaşaçılar, bir daha qeyd edək ki, Asiyanın Özbəyi adlanan film bir qədər sonra Azərbaycan televiziyasının efirində olacaq. Diqqətdən qaçırmayın. Bu filmə aid anonsu idi, amma buraxılışımıza dair bir anons da var. Onu izləyək. Qadağalar, cərimələr də kar etmir. Küçə ticarəti əvvəlki kimi davam etməkdədir. Qarşısını niyə ala bilmirlər? Bakının Nizami rayonunda yaşa obyektində yanğın olub. Ərazidə nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulub. İndi biz hadisə yerində olan əməkdaşımız Sadiq Məmmədova bağlanırıq. Sadiq, hazırda vəziyyət necədir? Buyurun, eşidirik sizə. Nizami rayonu Bəbəş prospektində yaşa obyektlərin birində yanğın hadisəsi baş verib. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Yanğının geniş olmasına baxmayaraq yanğın qısa müddətdə söndürüldü. Biz isə hadisə ilə bağlı daha geniş məlumatı yanğında mühafizə xidmətinin rəis müavini Talih Babayevdən alacaq. Talih müəllim, buyurun. Yanğına bağlı. Nizami rayonu Bəbəş prospekti. Babək prospektində yerləşən ictimai yaşa obyektlərinin birində yanğın baş verməsi haqqında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətti və 101 qaynar xəttində məlumatlar ixtarılmışdır. Dərhal hadisə yerinə yanğın texnikası göndərilmiş, 4 dəqiqə ərzində yanğın texnikası hadisə yerinə çatmışdır. Yanğın yerinin düzgün qiymətləndirərək 2 saylı çağırış elan olunmuş və qısa bir zamanda yanğının məhdudlaşdırılaraq söndürməsinə nail olunmuşdur. Sağ olun. Xatırladaq ki, təhlükəsizliklə əlaqədar olaraq yollarda da məhdudiyyətlər tətbiq olunmuşdu. Bizim bu sahada çatdıracaqlarımız bu qədər. Buyurun, söz sizdədir.
Teşekkür ederiz Sadiq'e. Yangın baş veren hadise yerinden bize etraflı məlumatları çatdırdığı için. Bakıda mobiliyin transformasiyası programının icrası çerçevesinde oktyabrın 27-sindən paytaxtın mərkəzi hissəsi İçəri Şəhər və Əziz Əliyev küçəsi ilə bağlı təklif edilən layihənin icrasına başlanılacaq. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən bildirilib. Qeyd edilib ki, layihə ilə bağlı İçəri Şəhərə giriş məhdudlaşdırılır. Qoşaqala qapları qarşısında olan meydanda turist avtobusları üçün xüsusi məntəqələr yaradılacaq. Eyni zamanda Əziz Əliyev küçəsində avtomobil hərəkəti tam məhdudlaşdırılacaq. Bununla paralel təbii içəri şəhər sakinləri və orada yerləşən beynəlxalq nümayəndəliklər, texniki, mənzil kommunal, operativ, təchizat zəncirinə aid avtomobillər istisna olmaqla bütün başqa avtomobillərin içəri şəhərə daxil olması məhdudlaşdırılacaq. Bakıda COP29 iştirakçıları üçün noyabrdan etibarən 9 informasiya mərkəzi yaradılacaq. Bunlardan 7-si şəhərdə, daha ikisi isə hava limanları istiqamətində olacaq. Bunu COP29 Azərbaycan Əməliyyat Şirkətinin ziyarətçi təcrübəsi üzrə şöbə müdürü İlkin Cavadov jurnalistlərə açıqlamasında deyib. Həmçinin COP29-da bağlı məlumatlığın artırılması üçün çağrı mərkəzinin yaradılacağı da açıqlanıb. Əlavə olaraq da hava limanı ərazisində və Koroğlu metrosu ərazisində də müəyyən istiqamət verici və məlumat verici işarələr yerləşdiriləcəkdir ki, bilavasitə ziyarətçilərin getdiyi məkana və axtardığı məkanı daha rahat və tez şəkildə tapmalarına şərait yaradacaqdır. Olimpiya stadionunun ətrafında çoxlu sayda müvəqqəti tikililər yaradılıb, hansı ki, konferans zalları o məkanlarda yerləşəcək və o yeni yaradılmış məkanların rahat şəkildə ziyarətçilər tərəfindən və tədbir iştirakçıları tərəfindən tapılması üçün rəqəmsal xəritə yaradılmışdır və həmin rəqəmsal xəritə vasitəsilə tədbir iştirakçıları rahatlıqda A nöqtəsindən B nöqtəsinə marşrut izləyərək həmin məkana çata biləcəklər. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının Xəzər rayonunda yerləşən Buzovna Fizioterapiya Mərkəzi fəaliyyətə başlayıb. Mərkəzdə 90 nəfər eyni anda müalicə ala biləcək. Buzovna Fizioterapiya Mərkəzi 2-4 mərtəbəli yataq korpusundan ibarətdir. 90 nəfərlik mərkəzin bütün otaqları zərurə vadanlıqlarla təchiz edilib, istirahət güşələri yaradılıb. Müalicə və müayinə kabinetləri, masaj otaqları, qapalı hovuz da müalicə olunanların istifadəsindədir. Yeni istifadəyə verilən tibb ocağının fəaliyyəti ilə tanışdıq zaman Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Sahib Məmmədov vətəndaşların rifahının yüksəldilməsi, sağlamlıqlarının qorunması, həmçinin ölkəmizdə səhiyyə sahəsində görülən işlərdən danışıb. Bildirilib ki, işçilərin istirahəti və müalicəsinin təşkili, məzuniyyət dövrünün daha səmərəli keçirilməsi üçün şəraitin yaradılması məqsədi ilə əməli addımlar atılır. Qeyd olunub ki, müalicə tipli istirahət mərkəzlərinin maddi texniki bazası gücləndirilir, burada yeni tibbi texnologiyalar tətbiq olunur. Bu mövzuya isə dəfələrlə toxunmuşuq. Söhbət qanunsuz küçə ticarətindən gedir. Yolxucu xəstəliklərin geniş yayıldığı bir vaxtda qida məhsulları yenə də küçələrdə antisanitar şəraitdə satılır. Yaratdığı təhlükə ilə bağlı xəbərdarlıqlara 80 manat məbləğində cərimiyə baxmayaraq. Maraqlıdır. Qanunsuz küçə ticarətinin qarşısı niyə alınmır? Bu görüntülərə paytaxtın əksər yerində rast gəlmək olur. Açıq havada satılan məhsulları alanlar da var, ondan istifadəni düzgün hesab etməyənlər də. Marketlərdən də alınan, açıq havadan da alınan meyvə tərəvəz. Çalışıram, almayam. Məsləhət də görməyəm, heç kimək. Bəli, alırıq, yəni təmiz yəni, yol ona sonra yenə də yeyilməsin. Satıcılardan isə kimi müxtəlif bəhanələr gətirdi. Meyvə də bu ağaçda da açıq havada olurdu, o qapalı yerdə olmur ki. Kimi də sualımızı cavabsız qoydu. Salam. Düzgün deyil axı bu gigiyenik cəhətdən. Yaxınlaşıb müsahibə verə bilərsiniz? Bu çöldə olan unları çatdıra bilmədik. İndi 2 dəqiqə vuracaq onları içəri. Heç bir problem yoxdur. Malımız təzə gəlib, indi tökmüşük yeri. Çünki maşın vəziyyətlə əlaqədar saxlaya bilmir maşınla. Ona görə malı tökdük çölə, indi daşıyırıq içəri. 5 dəqiqə daşıyırıq içəri. Və salam. Virusların aktiv olduğu bir dövrdə açıq havada bu cürünə satılan qida məhsulları insan orqanizmində hansı fəsadlara yol açır?
gözlə görünməyən bakteriyalar ora hopmuş olur və biz onu qida kimi qəbul etdikdə həmin mikroblar bizim mədə-bağırsaq sistemimizə ötürülür. Və bunun da nəticəsində istər istəməz ishal, ürək bulanma, qusma, qarında sancı şəkilli ağrılar baş verir. Toz, torpaq, bunların üzərində mikroblar olur. Bəli, mütəxəssislər bildirirlər ki, küçələrdə antisanitar şəraitdə yüksək riskli qida məhsullarının satışı insan sağlamlığı üçün təhlükəlidir. Belə olan halda istehlakçı hüquqları necə qorunur? Hansı nəzarət yoxlama tədbirləri görülür? Qeyd etdiyiniz məsələ ilə bağlı bildirmək istəyirik ki, ət və ət məhsulları, süd və süd məhsulları, o cümlədən qeyd edirik ki, toyuq, balıq və digər məhsullar yüksək riskli qida məhsulları hesab olunur. Bu məhsulların satışı sanitariya gigiyena normalarına cavab verən şəkildə həyata keçirilməlidir. Səyyar formada istehsalçı tərəfindən qablaşdırılmış məhsullar istisna olmaqla digər ərzaqların satılması yol verilməzdir. İnzibati Xətalar Məcəlləsinə əsasən qanunsuz küçə ticarəti ilə məşğul olanlar 80 manat məbləğində cərimə edilir. Qanunsuz küçə ticarəti ilə məşğul olan şəxslər barəsində inzibati tənbih tədbiri tətbiq edilir. Həmçinin səkiləri zəbt edərək, piyadaların hərəkətinə çətinlik yaradan, küçələrdə antisanitar vəziyyət yaradaraq pərakəndə satışla məşğul olan şəxslər müəyyən edilərək, onlarla maarifləndirici söhbətlər aparılmaqla qanuna müvafiq tədbirlər görülür və müəyyən edilən yerlərdə bu fəaliyyətlə məşğul olmağın vacibliyi onların diqqətinə çatdırılır. Adiyyatı qurumlar müvafiq tədbirlərin görüldüyünü desələr də, əksər küçələrdə qarşımıza çıxan mənzərə bunun kifayət etmədiyini göstərir. Küçə ticarəti həm sağlamlığımız üçün təhlükəlidir, həm də antisanitar vəziyyət yaradır. Təmizliyə laqeyd yanaşma, tullantılar isə yekunda ətraf mühitə ziyan vurur. Şəfiqə Hüseynova, Səidə Hüseynzadə, Elvin Qəhrəmanov, Rəşidə Zülfüqarova, Astavi Xəbər. Hörmətli tamaşaçılar, siz AzTV Xəbərin bugün olan əsas buraxılışına baxdınız. Özünüzə yaxşı baxın, salamat qalın.